Auzubillahi minash-shaytanir-racim. Bismillahirrahmanirrahim. Va bih nestaein wa huwa khairu nasirin wa muin. Hamza mübarək Ramazan ayında salamlayıram. Allah mütaal bizlərə bu mübarək ayda nazil olmuş Qurani-Kərimin təfsirini yaxşı öyrənməkdə və ən əsası bu ilahi kitabın ayələrinə Əməli şəkildə həyatımızda əməl etməyimizə tوفيق versin inşallah. Peyğəmbər sallallahu alayhi və səlləm qocaldan ayələr adı ilə məşhur olan ayə Hud surəsinin 12-ci ayəsi. Bu ayədə oxuyuruq. Əuzubillahi minəşşeytanir rəcim. Fəstəqim kəma umirtə yə peyğəmbər sənə əmr olunduğu şəkildə istiqamət ilə möhkəm dayan və men təbə məəka və tövbə edib səninlə birlikdə olanlar da həmsinin onlar da möhkəm dayansınlar və latə təğə həddi aşmayın inəhu bima ta'malun bəsira heiqatan allah sizin nə elədiklərinizi görür bizə bizlərə sərf edən şəkildə mömin olmaq yox yəni allah burada buyurur ki ya peyğəmbər sizlərə sərf edən şəkildə mömin olmaq yox sənə bizim əmr etdiyimiz şəkildə haqqı tanıyaraq mömin ol bu ayə 2 hissədən ibarətdir biri budur ki peyğəmbər sallallahu ələyhə və səlləmə möhkəm dayanmağı əmr edir yəni bizim özümüz istədiyimiz kimi mömin olmağa olmağımız asandır. Çünki özümüzə və rahatçılığımıza uyğun olaraq mömin oluruq deyəndə darlılıq edirik. Amma Allah bu Hud surəsində peyğəmbər sallallahu əleyhi və səlləmə 2 məmuriyyət verdi. 2 şey 2 böyük məsuliyyət peyğəmbər sallallahu əleyhi və səlləmə daha əmr etdi. Biri budur ki Fəstəqil, fəstəqim kəma umirtə. Birinci hissə bundan ibarətdir. Ya peyğəmbər, sən yalnız və yalnız bizim əmr etdiyimiz şəkildə istiqamət et, möhkəm dayan. Bizim göstərdiyimiz, bizim təyin etdiyimiz şəkildə. Haqqı tanıyaraq haqq əhli ol. Ayənin bu hissəsi peyğəmbər sallallahu əleyhi və bizlər üçün isə çətin olan hissəsidir. Peyğəmbər sallallahu onsuz, onsuz da Allahın müti idi, bəndəçilik yolunun bəndəçiliyin yolunun nümunəsi idi. Haq yolunda günəşi bir əlmə, ayə də bir əlmə versəniz, haq yolundan dönən deyiləm. 13 buyurdu Peyğəmbər sallallahu əleyhi və səlləm. Şəffaf şəkildə öz mövqeyini əvvəldən bəyan etmişdir Peyğəmbər sallallahu əleyhi və səlləm. Yəni Allahutaala peyğəmbərə əmr et, etsə də belə Peyğəmbər sallallahu əleyhi və səlləm Rəbbinin mütəəyidir. Amma bəs bu ayənin e, niyə Peyğəmbər sallallahu əleyhi və səlləmə qocaldan ayə hesab olunur? Çünki peyğəmbərin işini çətinləşdirən və peyğəmbər sallallahu əleyhi və səlləm üçün çətin olan yəni peyğəmbər sallallahu əleyhi və səlləm qocaldan ayənin ikinci hissəsi idi. Və men təb meəke səninlə birlikdə tövbə edib iman gətirənlər də sabit qədəm olsunlar və olmalıdılar. Yəni necə? Yəni bir dəstə əgər rahat rahat din və ya və ya xüsusilə rahat tələb dindarlıq artıqcandırsa özlərinə sərf eləyən şəkildə dindarlıq artıqcandılarsa bir dəstə peyğəmbər sallavatullah onları necə haqq əhline çevirsin? Axı peyğəmbər bir dəstəni, yəni başqalarını necə haqq əhline çevirsin onları? Bu çətin idi. Peyğəmbər sallallahu alayhi və sellem-in qocaldan hissəsi idi Qurani-Kərim bu ayədə. Çünki həmin məzmunda başqa bir ayədə var. O həmin ayədə Peyğəmbər sallallahu alayhi və sellem tək isə Peyğəmbərin özünə xitab eləyib, buyurur ki: "Üzüvi hənif olan dinə tərəf tut. Fəqimva Fə səqə l-dini hənifən." Ya Peyğəmbər üzüvi hənif olan dinə tərəf tut bu yolda peyğəmbər sünnələ bir çətinlik yox idi. Təkcə öz məsuliyyətini daşsaydı, elə bir çətinlik yox idi. Çətinlik o zaman olur ki, şəxs başqalarının da məsuliyyətini daşıyır. Yəni İslam dinində başqalarının da məsuliyyət məsuliyyətinə daşımağı var. Başqalarının da bəndəçilik Başqalarının da Allahə bəndə olub-olmamasında məsuliyyət payı payımız var. Qurani-Kərim buyurur: "Və əmr ehlikə bi-salat." Öz ev əhlivi namaza dəvət elə, əmret namaza ev əhli. Və səbir alayha. Və bu işdə səbirli ol. Yəni ev ahlını bir dəfə namaza çağırmaqla, bir gün namaza oyatmaqla kifayətlənmə. Məlum olur peyğəmbər, məlum olur ki, bizlərə peyğəmbər sallavatullahı qocaldan bu ayənin hansı hissəsi idi? Başqalar qarşısında peyğəmbər sallavatullahın məsuliyyət başıma hissəsi idi. Məmur olunmuşdu Peyğəmbər sallallahu əleyhi və səlləm başqalarını da haqq əhli etməli idi. Başqalarını da haqqə dəvət etməli idi. Başqalarını da öz özlərincə qatmalı idi və bu iş həqiqətən də çətin bir iş idi. Allah mütaal bizlərə Qurani-Kərimi gözəl şəkildə başa düşməkdə və ona əməl etməkdə tوفيق versin.